Hindistan tərəfindən 2019-cu ilin avqustun 5-də Cammu və Kəşmir əyalətlərinin xüsusi muxtariyyət statusunun birtərəfli qaydada ləğv edilməsi olub. Həmin gün Pakistan da Kəşmiri anma günü kimi qeyd olunur. Bu münasibətlə Pakistan səfirliyində mətbuat konferansı keçirilib. Pakistanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Bilal Hayı media nümayəndələrinə Kəşmir xalqının üzləşdiyi ədalətsizliklər və insan haqlarının pozulması haqqında məlumat verib. Bildirib ki, muxtariyyət statusunun birtərəfli ləğvi ilə yaranan uzunmüddətli kommunikasiya blokadası regionda insan haqlarının vəziyyətini daha da gərginləşdirib. Bilal Hayı mediaya açıqlamasında münaqişəyə beynəlxalq ictimaiyyəti münasibəti ilə yanaşı Azərbaycanın da ədalətli mövqeyini, ölkələrimiz arasında olan dostluğu və xalqlarımızın qardaşlıq münasibətlərini diqqətə çatdırıb. Azərbaycan Cammu və Kəşmir məsələsində Pakistana ən böyük dəstək verən ölkələrdəndir. Prezident İlham Əliyevin rəhbərliyi etdiyi Azərbaycan Respublikası Pakistana hər tərəfli dəstək verir. Pakistan Azərbaycanın Cammu və Kəşmir məsələsində dəstəyini yüksək qiymətləndirir. Azərbaycan müdrik və uzaq görən siyasət nümayiş etdirir. Pakistanla həmrəydi. Bu yaxınlarda Pakistanın baş naziri Şahbaz Şərifin Bakıya səfəri oldu. Səfər zamanı Azərbaycan prezidenti Pakistan xalqını dəstəklədiyini bir daha bəyan etdi.